Milliyyətçi Gənclər Təşkilatının İdarə Heyətinin üzvü Zakir Kərimli mülki geyimli şəxslər tərəfindən saxlanılıb. Bu barədə Milliyyətçi Gənclər Təşkilatı üzvləri məlumat verib. Onların sözlərinə görə, fevralın 19-u səhər saatlarında Milliyyətçi Gənclər Təşkilatının İdarə Heyətinin üzvü Zakir Kərimli oxuduğu Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçiliyi Akademiyasında bir neçə mülki geyimli şəxs tərəfindən saxlanılıb. Milliyyətçi Gənclər Təşkilatının İdarə Heyətinin üzvü Müşfiq Vəliyev bildirib ki, saxlanıldıqdan ancaq bir neçə saat sonra Zakir Kərimli haqqında xəbər almaq mümkün olub. O, Zakir Kəriminin həbsinin səbəbini onun ideoloji baxışı ilə əlaqəli olduğunu düşünür. Çoxdandır ki, qaralamışdılar. Həm oxuduğu təhsil ocağında, həm də kənarda. Qismət bugün əymiş. Həbs olunduqdan bir neçə saat sonra öyrəndik ki, Yasamal rayonu 28-ci polis bölməsindədir. Həbsinin sifarişli olduğunu düşünürük deyə Müşfiq Vəliyev bildirib. O əlavə edib ki, Zakir Kərimli Yasamal rayon məhkəməsinin qərarı ilə 15 sutka inzibati qaydada həbs olunub. Milli Məclisdə əmək pensiyaları haqqında qanunlu dəyişikliklər layihəsi müzakirəyə çıxarılıb. Parlamentin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli bildirib ki, bu dəyişikliklərlə ölkədə əmək pensiyalarının minimum həddi müəyyənləşdiriləcək və bundan sonra əmək pensiyaları 116 manat yox, 160 manat olacaq. Bu artım ümumilikdə ölkədə 233 minə yaxın əmək pensiyacısına, xüsusilə əlil olan pensiyacılara şamil olunacaq. Dəyişikliklər qəbul olunduqdan sonra martın 1-dən qüvvəyə minəcək. Bunun üçün bu il dövlət büdcəsindən 41 milyon, gələn isə 49 milyon ayrılacaq deyə Hadır Əcəbli bildirib. Layihə səsə qoyularaq qəbul edilib. ATƏT-in fəaliyyətdəki sədri Slovakiya Xarici İşlər Naziri Miroslav Layçak Bakı və Yerevana səfər edəcək. Bununla bağlı Layçak Rusiya Xarici İşlər Naziri Sergey Lavrovla Moskvada keçirdiyi mətbuat konfransında məlumat verib. O bildirib ki, səfər martın ilk yarısında baş tutacaq. Martın ilk yarısında bu məsələləri müzakirə etmək üçün Bakı və Yerevana səfər edəcəm. Azərbaycan və Ermənistandan dəvətlər var deyə o bildirib.